gözündən gələr ha, mənim qardaşlarımın toy günü sən aldığı 4 dənə zimli təkər. Ali, az mənim maşınım var, neyinlə mən zimli təkəri? Bir otaqlı evdə yer tutub, nə girə bilirəm, nə çıxa bilirəm? Gözləmədin də, gözə alırdılar da maşını, gözləmədin ki? Az hansı dedik üzə eləmişsi, yadındadır sən o vaxt dədin demişdi ki ya, qılman nişanın səhəri səhə qızıl diş qoyduracam, nə oldu qızıl diş? Qılman, oradan səsimi atma başıma ya, bura gəl! Yaxşı! Bura gəl, burada danışam, bura gəl! Partiyisiniz, partiyisiniz! Kim az gələm ora təpi ilə vurasan gədəmə? Az günah məndədir! O toy günü ki sənin cibindən araq turqası düşdü ya! Mən onda gərək səhə boş edim! Ağlım yoxdur ki mən! Balalarımın canı deyirəm, səni tutsam sürüyəcəm, bura gəl! Az, balanın canına and içmə! Balamın canına, sən onun canına and içdiyini həmişə eləmişsən! Qılman, bura gəl! Gəlmirəm! Gəl bura! Əl çək! Əl çək! Əl çək! Sən atın!